Dövlət başçısının sərəncamına əsasən sahibkarlara lisenziyalar artıq asan xidmətdə verilir. Noyabrın 2-sindən indiyədək lisenziyaların yeniləməsi ilə bağlı 600 müraciət daxil olub. Dövlət başçısının müvafiq sərəncamına uyğun olaraq sahibkarlıq fəaliyyəti ilə bağlı lisenziyaların İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən asan xidmət mərkəzlərində verilməsi prosesinə başlanılıb. Xidmətin 5 saylı mərkəzində ilk olaraq avtomobillə beynəlxalq yük daşımalar və taksilərdə sərnişin daşıma fəaliyyəti üzrə lisenziyalar sahiblərinə təqdim edilib. Noyabr ayının 2-sindən etibarən vaxtı bitmiş və yenisi ilə əvəz olunan lisenziyalarla bağlı sənədlərin qəbuluna başlanılmışdır və bugün həmin lisenziyalar artıq sahibkarlara təqdim olundu. Amma yeni fəaliyyətə başlamaq üçün lisenziya almaq istəyən sahibkarlarımıza isə bir müddət gözləməyi tövsiyə edirik. Cənab prezidentimizə təşəkkür etmək istəyərdim ki, bizlər üçün bu cür şərait yaradıb. İndi çox asan oldu, çox rahat oldu bizim üçün. 2 gün ərzində bizə lisenziyanın təmin olunduq. Cənab prezidentə təşəkkürümüzü bildiririk. Sahibkarlar üçün mümkün şərait yaratdığına görə biz lisenziyanı bir həftə ərzində almışıq. Sündürməçilik yoxdur, başqa sənədlərin gətirilməyi yoxdur. Vahid bir pəncərədir. Dövlət rüsumu da əvvəlki ilə müqayisədə dəfələrlə aşağıdır. Bu da sahibkarlığın inkişafına böyük köməkdir. Noyabrın 2-sindən indiyədək lisenziyaların yeniləməsi ilə bağlı 600 müraciət daxil olub. 57 müraciət artıq icraata götürülüb. Qısa müddətdə həmin lisenziyalar sahiblərinə təqdim olunacaq. Hazırda 23 dövlət qurumu tərəfindən 59 fəaliyyət növü lisenziyalaşdırılır. Həmin lisenziyaların sayının azaldılması üçün işlər görülür. Günel Habilqızı, Cəfər Qasımov, Xəbərlər. Hörmətli tamaşaçılar, xəbərlərdən sonra efirə gedəcək günün nəbzi proqramında Prezident İlham Əliyev.